Aprelin 29-una keçən gecə saat 02:50 radələrində Sabunçu rayon polis idarəsinin 14-cü polis bölməsinə Maşdala qəsəbəsində yerləşən kafelərin birində münaqişə olması barədə daxil olunmuş məlumat əsasında polis əməkdaşları hadisə yerinə gediblər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Unikala verilən məlumata görə, orada kafeni işlədən Ləman Heydərova, Teymur adlı şəxsin sərxoş vəziyyətdə bıçaqla onları hədələyərək 1000 manat pul tələb etdiyini, kafenin şüşələrini sındırdığını, işçilərdən birinə bıçaqla xəsarət yetirərək oranı tərk etdiyini bildirib. Dərhal həmin şəxsin saxlanılması üçün axtarış tədbirlərinə başlanılıb, qısa zaman ərzində onun yeri aşkar edilib. Polis əməkdaşları ona yaxınlaşdıqda həmin şəxs bıçaqla onlara hücum edib xəsarət yetirməyə cəhd göstərərkən xidməti avtopatrul maşını zədələnib. Belə olduqda polis əməkdaşları tabel silahından havaya 2 dəfə xəbərdarlıq atəşi açıb. Buna baxmayaraq o, silahlı müqavimətinə davam etdirdiyindən polis onun ayaq nahiyəsinə atəş açıb zərərsizləşdirərək yaxalayıb. Polis əməkdaşları ona ilkin tibbi yardım göstərərək yaxınlıqdakı xəstəxanaya yerləşdirib. Müəyyən edilib ki, həmin şəxs 49 yaşlı, əvvəllər 3 dəfə məhkum olunmuş Maşdala qəsəbə sakini Teymur Yolçuyevdir. Hazırda onun vəziyyəti qənaətbəxşdir, həyatına təhlükə yoxdur. Faktla bağlı Sabunçu rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb.